Hamıya selamlar olsun. Bu videoda size eBay dropshipping için ihtiyacınız olan tek bir aletten bahsedeceğim. Bu aletin daxilinde məhsul araştırma, məhsul yükləmə, hətta tracking kodları əlavə eləmə də var. İndi gəlin görək bu mükəmməl alet nədən ibarətdir və biz bunu necə istifadə edə bilərik. Əvvəlcə onu qeyd edeyim ki, əgər açıqlamada verdiyim linkdən və kodlardan istifadə edəsəz, endirimli şəkildə bu aleti əldə etmiş olacaqsınız. Bu arada belə bir xəbər verim ki, sıfırdan satışa aldığı eBay dropshipping təlimini daha ucuz qiymətə və endirimli qiymətə əldə etmək üçün ekranda gördüyünüz kodu bu WhatsApp nömrəsinə yazmağınız kifayətdir. Bəhs etdiyim web sayt budur. Web saytın əsas səhifəsinə gəldikdə burada web sayt haqqında xüsusi məlumatlar almaq mümkündür. Məsələn, aşağı indikdə bu web saytın bu mağazaları dəstəklədiyini görürük. Yəni Amazon, eBay, Walmart, AliExpress vs. Biraz daha aşağı indikdə onların bu alətinin necə işlədiyini göstərir. Məsələn, özümüzə bir marketplace seçirik. Daha sonra most popular, yəni daha çox məşhur olan məhsulları tapırıq və onları öz mağazamıza yükləyirik. Ən son hissədə isə satışları və s. şeylərə nəzarət edirik. Biraz daha aşağı indikdə burada Client Tracking adında bir özəllik görürük. Bəhs etdiyim şey bundan ibarətdir ki, bunun ən yaxşı özəlliklərdən biri budur ki, artıq Tracking Bot'a, Tracker Fast'ə və yaxud başqa Tracking dəyişdirmə proqramlarına ehtiyac qalmayacaq. Həm bir proqram daxilində öz mağazanızı avtomatlaşdıracaqsınız, məhsullar tapacaqsınız, yükləyəcəksiniz, satışları nəzarət edəcəksiniz və həm də Tracking kodları avtomatik dəyişdirəcəksiniz. Özünün də burada izah elədiyi kimi, xüsusi Client Tracking adında özəllik vasitəsilə tracking kodları dəyişirlər və bizə bəzi holdlardan və restrictionlardan qaçmağa kömək edirlər. Biraz daha aşağı indikdə öz alətlərinin necə istifadə olunduğunu bizə göstərir. Məsələn, daha çox satılan məhsullar araşdırmaq və yaxud məhsulun qiymətinin avtomatik dəyişdirilməsi. Məsələn, ola bilər ki, qiymət bizim tədarükümüzdə artar. Onda avtomatik olaraq bizim satdığımız qiymət də artmış olacaq ki, biz hər dəfə nəzarət edə bilmirik məhsullara və bu artıq avtomatik nəzarətdir ki, biz ziyana getməyək. Biraz daha aşağı indikdə burada göstərir ki, başqa tədarükçülər daxilində hesab açmağa ehtiyac yoxdur. Hamısını bir dashboard içindən idarə etmək mümkündür. Və burada da digər alətlərini göstərir və ən sonda isə Successful Stores, yəni 30 mindən çox uğurlu mağazaya rəhbərlik etdiklərini görmək mümkündür. İndi isə gəlin pricing hissəsində baxaq, yəni bu alətin müxtəlif paketləri var, məsələn Starter paketi, Progressive paketi, Advanced və Expert paketi. Bu paketlərin hərəsinə uyğun öz özəlliyi var və bunları oxuyaraq baxa bilərsiniz. Mən hələ ki Progressive planını seçmişəm, yəni aylıq 65-99 planını seçmişəm. Ona görə də hələ ki free trial versiyasını yoxlayıram. Yəni, əgər xoşuma gəlsə, ödəniş edib davam edəcəm. Hesabım olduğuna görə buradan sign in deyirəm. Əgər sizin hesabınız yoxdursa, start trial deyərək davam edə bilərdiniz. Və beləcə məni ana səhifəyə göndərmiş oldu. Ona qeyd edeyim ki, əgər hesab açmaq istəyirsinizsə, açıqlamada yerləşdirdiyim linkdən hesab açın və əgər əldə edə bilsəm, sizin üçün bir kupon kodu əldə edəcəm ki, həmin kupon vasitəsilə bu paketləri daha ucuz ala biləsiniz. İlk edəcəyimiz şey burada təbii ki, menyulara baxmaq və onları araşdırmaq olacaq. Əgər mağazanız bağlı deyilsə, ki məndə burada bağlı olduğunu görürsünüz, burada Add Store deyərək öz mağazanızı seçirsiniz, məsələn biz eBay seçəcəyik və hansı ölkədə satış edəcəyimizi seçirik, məsələn United States və bundan sonra artıq eBay mağazamıza giriş edirik və giriş elədikdən sonra da password, kod və s. şeylər vasitəsilə mağazamıza daxil olub onlara icazə veririk və icazə verdikdən sonra mağazamız bağlanmış olur. Mən mağazamı bağladığıma görə hələ ki məncə ehtiyac yoxdur və irəlidə əgər xoşuma gəlsə bu proqram daxilində digər ikinci açdığım mağazanı da bağlaya bilərəm. İndi isə gəlin bu menyuların nə işə yaradığına baxaq. Əsas səhifədə, yəni home hissəsində görürsünüz ki, burada bir dashboardumuz var. Yəni bizə ümumi məlumatlar verir. Neçə aktiv listingimiz var, neçə listingimiz bitib, bilinməyən listinglər, profit, sifarişlər, gözləyən sifarişlər və s. kimi məlumatlar görmək olur. Və bundan da aşağıda bizim cədvəlimiz olacaq. Məndə hələ ki cədvəl yoxdur və satışlarımız olduqca və yaxud başqa statistikalar mağazamıza gəldikcə burada biz cədvəl şəklində görə biləcəyik. Dashboard hissəsində də eyni göstəriciləri görmək olar. Sadəcə əlavə olaraq Create Listing imkanı var ki, burada birbaşa istəsək file vasitəsilə və yaxud Product ID deyilən məhsulun ID-sini, yəni kodu vasitəsilə məhsulları öz mağazamıza çəkə bilərik. Finder hissəsində isə təbii ki, məhsullar araşdırmaq üçün istifadə olunan özəllikdir və burada əlavə olaraq
bizə çox axtarılan və satılan məhsulları göstərir. İstəsək birbaşa Add to Store deyərək bunu mağazamıza artıra bilərik. Və yaxud buradakı search hissəsində bizə uyğun bir keyword yazaraq, məsələn home yazırıq bura və artıq home sözü ilə olan məhsullar bizim önümüzə çıxmış olacaq. Qeyd edeyim ki, burada çox məhsullar var. Baxın, 100 məhsul seçdim ilk səhifə üçün və bu məhsulları baxaraq öz səhifənizə, mağazanıza yükləyə bilərsiniz. Burada source market olaraq, yəni tədarükçü olaraq amazon.com seçilib, istəsəz bunu Amazonun başqa növləri olaraq dəyişə bilərsiniz. Təbii ki, tədarükçülər tək Amazon deyil, başqa tədarükçülər də var, onları göstərəcəm. Və burada da kateqoriyalar var, istəsək bu kateqoriyaları seçərək onlar daxilində məhsullar tapa bilərik. Məhsullara gəldikdə isə ən son 10 saat öncə, 12 saat öncə yeniləndiyini görmək mümkündür. Burada məhsulun qiyməti, nə qədər profit olduğu, satış qiyməti və neçə də satıldığını görmək mümkündür. Order hissəsində isə təbii ki, sifarişlərimiz görünəcək. Yəni, bizim burada əldə elədiyimiz bütün sifarişlər bu hissədə görünə bilər və istəsək bu hissədə dəyişikliklər edə bilərik sifarişlər haqda. Birbaşa bu sayt üzərindən əlavə elədiyimiz produktları, məsələn, buradakı produktlardan hər hansı birindən satış gəlsə, yəni mağazamızı artırsaq və ondan satış gəlsə, bunlar avtomatik olaraq həmin sayt vasitəsilə fulfillment olacaq, yəni göndəriləcək. Ona görə də bizim təsir edəcəyimiz şey sifariş gəldikdə qəbul eləmək və həmin sifarişin göndərilməsi üçün ödəniş eləmək olacaq. Burada da balansımızı görə bilərik, istəsiz balansımızı Payoneer, PayPal və kripto vasitəsilə artırmaq mümkündür. Products hissəsində isə list edəcəyimiz produktları görə bilərik. Məsələn, Add Your First Product dedikdə bayaq qeyd edildiyim kimi öz listingimizi proqram daxilində yarada bilərik. Daha sonra draft hissəsi var. Burada paylaşmağa çalışdığımız məhsulların vəziyyətini gördük. Məsələn, mən bir məhsul paylaşmağa çalışmışam və hələ ki tamamlanmayıb. Tamamlandıqda bu hissədə completed olacaq və 1 olacaq. Mesajlar hissəsində isə bizə eBay-dən gələn mesajları görə bilirik. Bu nə üçün vacibdir? Çünki biz eBay-dən gələn mesajları mail vasitəsilə açsaq, xüsusilə də şəkilli və yaxud videolu mesajları, eBay birbaşa bizim IP-mizi təyin eləmiş olur. Ona görə də elə bütün mesajları bu proqram daxilindən açmağımız yaxşıdır. Daha sonra Store Settings hissəsi var. Əsas hissə bu hissədir demək olar ki. Burada Repricing hissəsi var. Bayaq qeyd elədiyim kimi qiymət dəyişikliklərinə nəzarət hissəsidir. Bu Automatic Ordering, yəni sifariş gəldikdə avtomatik olaraq göndəriləcək. Burada başqa seçimlər də var. Məsələn, adresləri sil, komissiyaları öz profitimdən ödə və s. kimi seçimlər var. Bunları özünüzə uyğun eləyə bilərsiniz. Daha sonra gift hissəsində, yəni məhsulların gift kimi göndərilməsi hissəsi, bu da çox önəmlidir ki, məhsullar tədarükçünün paşetində getməsin. Bura birbaşa ilə gift mesajımızı yaza bilərik. Məsələn, thank you yazıram bura ya da thanks yazdım və from nə hissəsindən, yəni kimdən hissəsindən mağazamın adını yaza bilərəm. Yenə bir özəllik var, auto mesaj özəlliyi. Qeyd edeyim ki, bütün videolarda demişəm ki, eBay üçün müştəri məmnuniyyəti nə qədər önəmlidir. Ona görə də biz həmişə bu özəlliklərdən istifadə eləməliyik. Çünki, məsələn, müştəri yeni sifariş verdikdə, müştəriyə yazırıq ki, Thanks for buying from our store. Məsələn, bunu belə edə bilərik. Və yaxud tracker kodu əlavə edəndə müştəriyə deyə bilərik ki, Your item has shipped and tracking number updates. Bunu deyə bilərik. Və yaxud sifariş çatdırıldıqda bunu deyə bilərik ki, order delivered. Və bu kimi şeylər nə qədər kiçik şeylər olsa da müştəri məmnuniyyəti üçün önəmlidir. Daha sonra tracking hissəsi var, təbii ki, bu açıqdır və bu mağazalar daxilindən, Amazondan, Walmartdan, Home Depotdan gələn tracking kodları artıq avtomatik olaraq dəyişdirəcək və işləyəcək. Bu özəlliyi ona görədir ki, bizim bu mağazanı bu sayta bağlamamışdan əvvəlki məhsullarımız, yəni əvvəl işlədiyimiz məhsullarımız sinxron olunsun və həmin sayt daxilində tapılsın görə həmin məhsullar burada varmı. Əgər varsa onlar avtomatik sinxronlaşır, yenə onlara sifariş gəldikdə birbaşa həmin sayt vasitəsilə, yəni bu sayt vasitəsilə göndərilmiş olur. Collages hissəsində şəkillərin yerləşməsini, yəni kolajları görmək mümkündür. Məsələn, bu cür yerləşsin və yaxud bu cür yerləşsin, bu kimi şeylər var. Bunların istədiyimizi seçə bilərik. Təbii ki, zövqünüzə uyğun olaraq seçə bilərsiniz. Daha sonra Watermark hissəsində bura daxil olduqda hər hansı bir loqomuz və yaxud nişanımız varsa onu buraya yerləşdirə bilərik və artıq digər mağazalardan fərqlənmiş olacaq. Listing Templates hissəsində isə hazır listing templateləri var. Yəni, istəsək bu templatelərdən istifadə edərək hazır şəkildə məhsulların açıqlamasını hazırlaya bilərik. Baxın, məsələn, belə bir template var. Bütün əsas ayarlara baxdıq, digərləri isə o qədər də önəmli deyil. Daha sonra Billing Settings var. Burada hansı paketi seçdiyimizi, nə qədər listing şansımız, order şansımız və tracking şansımız olduğunu görə bilərik. Supplier Accounts hissəsi var. Burada artıq bəzi supplierlar daxilində, yəni tədarükçülər daxilində hesab açmağımıza yarayır. Məsələn, Create Account dedikdən sonra
Amazon, Home Depot, Kmart, Lowe's, Overstock, Sears, Walmart kimi tədarüçləri seçə bilərik və yaxud AliExpress. Bunlar seçə bilərik, burada özümüzə bir hesab yarada bilərik və save dedikdən sonra artıq həmin tədarüçləri də tədarüç eləmək üçün məhsullar göndərmək üçün istifadə edə biləcəyik. FBI balans hissəsi isə demək olar ən önəmli hissələrdən biridir. Bu FBI üçün yararlı olacaq, yəni eBay-ə artıq yeni gələn bir özəllikdir bu. Məhsullarımızı eBay anbarında saxlayırıq, stokluyuruq və sifariş gəldikdə eBay tərəfindən göndərilmiş olur. Bunun üçün də yenə Payoneer, PayPal və kripto ödənişlərindən istifadə edə bilərik. Bu özəllik hələ ki yeni olduğuna görə ola bilər ki istifadə eləmək istəməyəsiniz, amma önəmli bir özəllikdir. Gələcəkdə bu haqda da video çəkəcəm. Beləcə daha bir videonun sonuna gəlmiş olduq. Bu kimi daha çox video üçün kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Hələlik isə bu qədər.